Biz Qaraqızlı insan kapitalına çevirdik. Prezident İlham Əliyev Bibi Heybət qəsəbəsində inşa olunmuş SOKAR-ın Bakı Ali Neft Məktəbinin yeni kampusunun açılışında vurgulayıb ki, burada tədrisə məşğul olan mütəxəssislərin əksəriyyəti vaxtilə xaricdə təhsil almağa göndərilən gənclərdir. Neft bizim üçün məqsəd deyil, vasitədir deyən dövlət başçısı 2003-cü ildə qarşıya qoyulan məqsədin məntiqi nəticəsinə nail olunduğunu bildirib. Azərbaycanın Qaraqızlı insan kapitalına sərmayə kimi qoyması artıq bariz nümunələrlə təsdiqini tapır. Uğurlu neft siyasəti təhsil də daxil olmaqla bütün sahələrə müsbət təsir göstərib. Bunu mən hələ 2003-cü ildə demişdim ki, neft bizim üçün məqsəd deyil, vasitədir. Neft hesabına biz ölkəmizi gücləndirməliyik, inkişaf etdirməliyik, sərmayə qoymalıyıq, neftdən əldə olunan gəliri isə insan kapitalına biz sərmayə kimi, insan sərmayəsi kimi qoymalıyıq. Bunu biz bugün əyani şəkildə görürük. Dövlət başçısı təşəbbüsü ilə 100 milyonlarla dollar vəsait xərclənərək xaricə göndərilən tələbələrlə bağlı da danışıb. Vaxtı ilə biz onları dövlət xətti ilə xaricdə oxumaq üçün dünyanın aparıcı ali məktəblərinə ezam etmişdik. Onlar oxuyub, yaxşı mütəxəssis olub, vətənə qayıdıb və bugün öz biliklərini tələbələrlə bölüşürlər. Müasir təhsil komplekslərinin yaradılması isə gənclərin ölkədə qalıb təhsil almasına xidmət etməlidir. Prezident İlham Əliyev gələcəyin neftçilərinə 1994-cü ildə imzalanan əsri müqaviləsinin bəzi tarixi məqamlarını da açıqlayıb. Mən və xoşbəxt müəllim yaxşı xatırlayırıq ki, bu layihənin, bu kontraktın ərsəyə gəlməsi nə qədər çətin idi. Bizi o vaxt Ulu Öndər Houston-a ezam etmişdir. Neft şirkətinin nümayəndələri kimi bir aydan çox biz orada danışıqlar aparmışdıq və çalışırdıq ki, Azərbaycan dövlətinin maraqlarını tam müdafiə edək və hesab edirəm ki, buna nail ola bildik. Gərgin, bəzi hallarda çox çətin şəraitdə keçən, bəzi hallarda qarşı durmalara gətirib çıxaran danışıqlarda Azərbaycan çox böyük uğurlara nail ola bilibdir. Və bunun nəticəsində bugün mənfəət neftinin 75%-i Azərbaycana qalır. Bugün isə 21-ci əsrin müqaviləsi. Cənub qaz dəhlizi layihəsi uğurla icra edilir. İnşasına başlanılan böyük neft qazma qurğusu da hazırdır. Yaxın vaxtlarda istifadəyə veriləcək. Bununla yanaşı əsr müqaviləsi ilə bağlı danışıqlar da gündəmdədir. SOKAR-la tərəfdaşlar arasında danışıqlar gedir ki, bu kontraktın müddəti uzadılsın və mən buna müsbət baxıram. Əlbəttə ki, bizim bütün şərtlərimiz yerinə yetirilməlidir ki, kontraktın müddəti daha da uzadılsın. Prezident Ali Neft Məktəbinin yerləşdiyi Bibi Heybət qəsəbəsində görülən ekoloji tədbirlərdən və burada həyata keçirilən uğurlu layihələrdən də danışıb. Bu yerlərin foto görüntüləri və video görüntüləri o vaxt əlbəttə ki, müxtəlif dərgilərdə, jurnallarda, qəzetlərdə dərc edilmişdir. Hətta məşhur James Bond filmlərindən biri də burada çəkilmişdir. Əgər o filmə baxsanız, görərsiniz ki, bu mənzərə nə gündə idi. O ekoloji fəlakət zonası idi. Məncə, bugün bu şəhərimizin ən abad yerlərindən biridir. Belə gözəl neft məktəbi yaradıldı, idman şəhərciyi, su idman sarayı. Burada bax, o binalar jurnalistlər üçün tikilmişdir. Bu da, hesab edirəm ki, nadir bir təşəbbüsdür. Heç bir başqa ölkədə dövlət jurnalistlər üçün bina tikmir və bu binalarda yaşayan və yaşayacaq jurnalistlər müxtəlif mətbu orqanlarının nümayəndələridir və burada o mənzillərin bölgüsü də püşkətmə yolu ilə aparılıb, yəni ədalət və obyektivlik tam təmin edilibdir. Bakı Ali Neft Məktəbinin yeni kampusuna gəlincə, bura əsas tədris korpusuna, kitabxana kompleksini, kütləvi tədbirlər üçün akt zalını, idarə etmə bölmələrinin yerləşdiyi binanı, yeməkxananı, uşaq bağçasını, ən müasir tələblərə cavab verən və qapalı idman zallarından, qapalı üzgüçülük hovuzundan, açıq tennis, voleybol, basketbol meydançalarından və stadiondan ibarət idman, eləcə də 400 nəfərlik yataqxana kompleksini birləşdirir. Aygün Rəddinova, ATV Xəbər.